Azərbaycanın turizm imkanları 19-21 mart tarixlərində Rusiya Federasiyasının Moskva şəhərində keçirilən 30-cu MİT Beynəlxalq Turizm və Qonaqpərvərlik Sənayesi sərgisində nümayiş etdirilir. Azərbaycan Turizm İmkanları Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə Rusiyalılara və sərgi qonaqlarına nümayiş etdirilir. Ümumən biz burada sərgidə Azərbaycanın bir sıra turizm deməli xidmətlərini sərgiləyirik, nümayiş etdiririk. O cümlədən qastroturizmdir, mədəni turizmdir, şəhər turizmidir, sağlamlıq turizmidir. Əlbəttə ki, işğaldan azad edilmiş ərazilərin turizm potensialını da biz burada sərgiləyirik. Yeni formalaşan destinasiyadır. Bilirsiniz ki, işğaldan azad edilmiş ərazilərdə rekord deməli sürətlə infrastruktur yaradılır. O cümlədən turizm infrastrukturu yaradılır. Artıq bu ildən etibarən işğaldan azad edilmiş ərazilərə xarici turistlərin səfərləri təşkil edilir. Yəni ki, hələ ki xüsusi qaydalarla, kvotalarla və s. Amma artıq bu istiqamətdə xarici turistlər üçün açılıb və biz müxtəlif ölkələrdə, o cümlədən Rusiyadan da həmin ərazilərə turistləri gətirməyə artıq başlamış. Rusiya və MDB məkanı üzrə əsas turizm tədbirlərindən biri hesab olunan sərgidə ölkəmizi Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti, Şahda turizm mərkəzi ilə yanaşı 13 yerli sənaye nümayəndəsi təmsil edir. Azərbaycan Turizm Agentliyi ilə tək bu sərgidə yox, bir çox sərgilərdə iştirak edirik. Bu cür sərgilər bizə yeni müştərilər qazanmağa kömək eləyir. Biz özümüz haqda məlumat veririk. Əlbəttə, Azərbaycan bir istiqamət kimi çox məşhurdur. Amma çoxları bilmir ki, bizdə dağ xizəngi var. Çoxları bilmir ki, yay aylarında da bizdə bu idman növü fəaliyyət göstərir. Şahdağda əyləncəli, göllərdə üzmək, spa, istirahət kimi istiqamətlərimiz var. Stendimizi ziyaret edən sərgi iştirakçılarına Azərbaycanın turistik məkanları, milli mətbəx nümunələri, şərabçılıq, işgüzar turizm, sağlamlıq, ekoturizm, eləcə də qış turizmi imkanları, dağ xizək mərkəzləri, UNESCO-nun ümumdünya mədəni irs siyasına daxil edilmiş maddi mədəni irs nümunələri haqqında ətraflı məlumat verilir. Mən hesab edirəm ki, Azərbaycanda turizm çox yüksək səviyyədədir. Əgər bir neçə il bundan qabaq və indiki vəziyyəti müqayisə etsək, yerdən səmaya qədər fərq görərik. Bizə məlum olduğu qədər Bakı şəhəri Müstəqil Dövlətlər Birliyinin ən gözəl şəhərinə çevrilib və bu möhtəşəm şəhərdir. Rusiyalı turistlər əlbəttə Azərbaycana səfər etmək istəyirlər, amma çoxlu informasiya lazımdır. Bugün Rusiyalı turistlərdə gözəl və qonaqpərvər Azərbaycanın turizm imkanları, turizm potensialı haqda olduqca az məlumat var. Mən qeyd etmək istəyirəm ki, mən İvanova vilayətindənəm. Bizim vilayətdə isə Azərbaycan çox tələb olunan istiqamətlərdəndir. Azərbaycan mədəniyyəti maraqlıdır və olduqca çox turist Azərbaycan haqda maraqlanır. Sizin ölkəyə getmək istəyir. Orada olanlar isə təkrar getmək istəyir. Sizin qonaqpərvərliyiniz xoşa gəlir. Əlbəttə, qiymətlər də fərqlidir və fərqli də insanlar var. Sizin ölkə bu sahədə kosmik sürətlə inkişaf etdiyinə görə təşəkkür edirik və gəlmək istəyirik. Qeyd edək ki, Rusiya Azərbaycan üçün turizm sahəsində önəmli ölkələrdən biridir. Belə ki, 2023-cü ildə Rusiyadan gələn ziyarətçilərin sayı 2022-ci illə müqayisədə 39,9% artıb. İqbal İlqaroğlu, Real Televiziyasının Rusiya Bürosu, Moskva.